Sayfa 215'de. Araştırma. Diaqram şagirdlerin günde neçə saat televizora baxdıqları haqqında sorğunun nəticələrini əks etdirir. 1.1 şagird burada. Birinci, ədədi orta, moda, median və ən böyük fərqi tapın. Ədədi orta deyəndə 8 şagird 2 saat baxır. 2 bu saat bu vaxt göstərir. Burada 2 saat. Şagirdlərin sayı 8 şagird 2 saat baxır gündə. 4 şagird 3 saat baxır. 6 şagird 4 saat baxır. 6 şagird 4 saat baxır. 2 şagird 5 saat baxır və 1 şagird 10 saat baxır. İndi bunu ədəd orta da birinci. Deməli, əvvəlcə biz toplayaq saatları. 2 saat baxır 8 şagird. 8 2-yə vururuq 16. 4 şagird baxır 3 saat. 12, 6 şagird 4 saat, 24 saat, 2 şagird 5 saat, 10 saat, 1 şagird 10 saat, bu da 10 saat. Cəmi 72 saat baxılır. Şagirdlərin sayını sayaq. 8, 4, 6, 1, 2, bu 3, 9, 9 ilə də 12, 21 şagird. 21 şagird toplam 72 saat baxır. Deməli, hər şagird orta hesabla nə qədər baxır tapmaq üçün 72 saatı şagirdlərin sayına bölür. 3 tam 21-də 9, 3 tam 7-də 3 saat orta hesabla orta qiymət. Hər şagird televizora baxır. Bu orta hesabla. Hər şagird televizora baxma müddəti. Belə tapırıq. Sonra burada deyilir ki, bizə modası. Modası, yəni ən çox hallanan 8 şagird 2 saat baxır. 8 modası 8 şagird 2 saat. 8 saat 2 saat baxanlar. Median deyəndə bu şagirdlərin sayını artan sayı düzürük. 1 şagird, 2 şagird, 4 şagird, 6 şagird, 8 şagird medianı tapmaq üçün bu kənardan 2-2 çıxıb ortada qalan median olacaq 4. Medianı 4. Ən böyük fərq deyəndə 16 saat, 2 saat baxan 8 şagird, 10 saat baxan 1 şagird. 8 şagirddən 1 şagirdi çıxacağıq. Ən böyük fərq şagirdlərin sayını götürsək 7 şagird. Əgər saatı götürsək ən böyük fərq 2 saat 10 saat. Saatı götürsək ən böyük fərq arasında 8 saatdır. Bu şagirddir. 10 çıxılsın eləyir 2 saat. Ən çox baxan 10 saat, ən az baxan 2 saat bərabərdir 8 saat. Saata tapsaq ən böyük fərqi 8 saat tapa bilərik. 215-də ikinci. 10 saata uyğun məlumatı nəzərə almadan ədədi ortanı tapın. 10 saatı nəzərə almasaq, deməli 2 saata baxan 8 nəfər saatları toplayırıq. 3 saat baxan 4 nəfər 3 saatları toplayırıq. 4 saat baxan 6 nəfər, 2 saat 5 saatda baxan 2 nəfər. Bu saatları tapırıq. Cəmi 62 saat. Neçə şagirddir? Bu kənara çıxmanı nəzərə almırıq. Bizə onu deyir, kənara çıxmanı, onu nəzərə almadan. Toplam 62 saat, bunu da nəzərə almasaq, bayaq əvvəl 21 idi, bir nəfər çıxanda 20 şagird. 62-ni 20-yə bölürük, bu 31 bölürük, 3.1 saat hər şagird orta hesabla televizora baxır. Üçüncü, diaqrama görə məlumatın çox toplandığı intervalı, məlumatın olmadığı intervalı və kənara çıxma məlumatı müəyyən edin. Sıx toplam 2 saat, 5 saat arası, 2 saat, 5 saat arası. Baxın bu tərəf. 2 saat, 5 saat arası baxanlar. Məlumatın olmadığı interval 5 saat baxanla 10 saat baxan arasında məlumat o arada baxan yoxdur. Bax, 5-10 saat arası məlumat olmayan aralıqdır. 5 saat baxanla 10 saat baxan arasında. Bir də deyir ki, üçüncü kənara çıxma məlumatını müəyyən edin. Kənara çıxma. Burada 10 saat baxandır. 10 saat kənara çıxan məlumat. 10 saat televizora baxan kənara çıxma məlumatıdır. Sonra burada da yenə izah verib buna da özünüz baxa bilərsiniz, dəyərli şagirdlər.
səhifə 216-dakı öyrənmə tapşırıqlarını həll eləyəsiyik. Nömrə 1. Aşağıda bir sinifdəki şagirdlərin il boyu dərsə gəlmədikləri günlərin sayı verilmişdir. 4, 3, 2 və s. 5-ə qədər 18 dənə şagird, 18 şagirdin gəlmədiyi günlər. Məlumatları ədəd oxu üzərində qeyd etməklə araşdırma tapşırığında verilmiş diaqrama oxşar diaqram qurun. Baxın, araşdırma tapşırığında verilən diaqram belə. Əgər burada 18 dərsə gəlməyən günlərin qrupu verilibsə, yəni 18 şagird var, birinci şagird, bu birinci şagird, ikinci, üçüncü ədəd oxunduğunu göstərdik. Birinci şagird 4 gün dərsə gəlməyib, ikinci şagird 3 gün gəlməyib, üçüncü şagird 2 gün gəlməyib. Bu meyvalla bu nömrələnmiş şagirdlərin sayı, nöqtələrin sayı da hər dərsə gəlməyən günə görə 1 nöqtə qoyulur. Burada da 11-ci şagirddə də 18 gün dərsə gəlməyən gün. Bu şəkildə diaqramı qururuq. Sonra görək A bəndində nə deyilir? A bəndində ədədi orta, moda və medianı tapın. A bəndində. Bunu nəzərdə saxlayırıq. Deməli, ədədi ortanı tapmaq üçün. Ədədi də ortanı tapmaq üçün bu ədədlərin hər birini toplayıb sayına, yəni 18-ə böləcəyik. Neçə gün bir şagird orta hesaba dərsə gəlməyib. Toplayan ədədləri 90 eləyir, şagirdlərin sayı 18, 90-18-ə böləndə 5. Yəni 5 gün orta hesabla dərsə gəlməyib şagirdlər. Hər bir şagird orta hesabla 5 gün. Sonra deyilir ki, modası. Moda dərsə gəlməyən günlərin içərisində üçlər var, 4 dənə. Ən çox üçlər təkrar olunur, ən çox təkrar olunan moda sayılır. 3, 1, 2, 3, 4 dənə 3 var, moda 3. 5 dənədir, deməli 1, 2, 3, 4, 5 dənə 3 var, moda 3, moda 3. Sonra medianı tapmaq üçün bu rəqəmləri artan sırada düzürük bu şəkildə. 2, 2, bu şəkildə 18 dənə rəqəm artan sırada, əvvəldə 2, axırda 18 artan şəkildə gedirik. 18 olduğu üçün hər tərəfdən 8-8 ayırırıq, 8 buradan çıxırıq, 8 buradan çıxırıq, ortada qalır ikisi. 4 ilə 5-i toplayıb yarı bölürük, median tapmaq üçün 4 üstə gəl 5 böl 2 bərabərdir, 9 böl 2 bərabərdir, 4 da 5 olur, median bu şəkildə. Median olur 4 dam, 10-da 5. Bu, ortada qalan 4 ilə 5 toplayıb, yarı böldü, oldu 4.5 median. İkinci tapşırıqda. Diaqramda şirkətin işçilərinin yaşları verilmişdir. Bu məlumatlara görə işçilərin orta yaşını müəyyən edin, məlumatın ən çox olduğu intervala görə orta yaşı müəyyən edin. Birinci, bu məlumatlara görə işçilər orta yaşını müəyyən etmək üçün, baxın, 30 yaşında bir nəfər, 35 yaşında bir nəfər, 36 yaşında iki nəfər, 37 yaşında bir nəfər, 40 yaşında bir nəfər, 45 yaşında yoxdur. Sonra gəlir 46 yaş, 46 yaşında üç nəfər bu şəkildə. 30 təkdir, 35 də təkdir. 36-nı 2-yə vururuq. Bu qaydada 46 3 dənədir. 46-nı 3-yə vururuq. Hamısını toplayırıq. Toplam yaşlar 1265 il oldu yaşlar deyə. Həmin yaşları bölürük sayına. Sayını necə taparaq? Deməli, sayıları 30 yaşında bir dənə, 35 yaşında bir dənə, 36 yaşında iki nəfər. Bu şəkildə bütün sayıları topluyuruq. Eləyir sayı 27. 27 işçi var. Toplam illərin sayını bölürük işçilərin sayına, illərin sayını bölürük işçilərin sayına. 46-dan %85 orta yaş alınır. 1265-i, bunları toplayan da 1265 eləyir. 27 sayına böləndə orta yaş, 46-dan %85 orta yaş. Sonra ikinci bəndində deyilir ki, məlumatların ən çox olduğu intervala görə orta yaş müəyyən edin. Məlumatın ən çox olduğu interval budur, 46-50 yaş arası. Bunları toplasaq, 46-50 yaş arasındakıları 46 3 dənə, 3-ü 46-ya vururuq. Deməli, bu aralıq 46-3, 4 vur 50.
bu aralıqdakıları topluyuruq. Deməli, eriyir bu şəkildə yazırıq, bölürük. Onların sayına, bu orta məlumatların çox olduğu ki, işçilərin sayına 18 şagird gəlir. Deməli, yaşların cəmi 869, işçilərin sayı məlumatının çox olduğu hissədə 18, 869-u 18-ə böləndə 48, tam 13 yaş. Yəni, məlumatın çox olduğu hissədə, bu hissədə orta yaş oldu. 48, tam 13 orta yaş. Bu şəkildə. Nömrə 3-də. Aşağıda işçilərin hər birinin həftə ərzində neçə saat işlədiyi verilmişdir. Bu şəkildə. Birinci, məlumatları 16-20, 21-25, 26-30, 31-35, 36-40, 41-45 intervallarını ayırmaqla cədvəl qurun. Cədvəli quraq. Deməli, bu şəkildə artan sırayla düzürük. Burada qarışıq verilibdir. Biz artan sırayla düzürük. 16-20 yaş arası 4 nəfər. 21-25 arası, 24-25 arasında 2 nəfər, 26-30 yaş arasında 4 nəfər, 28-29-30 var, 31-35 boş qaldı, o yaşda yoxdur işçi, 36-40 yaş arası burada 5 nəfər, 41-45 arası 3 nəfər. Medianı tapmaq üçün nə inirik? Medianı tapmaq üçün. Cəmi 18 işçidir, 18 işçidən. 18 işçidən 8 bir tərəfdən çıxırıq, 8 bir tərəfdən 1, 2, 3, 4, 5, 6, 7, 8 bunları çıxırıq, medianı soruşur. Buradan da 8 dənə çıxırıq, 1, 2, 3, 4, 5, 6, 7, 8. Ortada qalır 2 dənə 30. Medianı tapmaq üçün bu ortada qalan 2 30-u toplayıb yarıya bölürük. Artan sırayla düzdükdən sonra 15, 16, 18, 20, 24, 25, 28, 29, 30, 30 bu şəkildə. 2 30-u toplayıb yarı bölür. 30 olur median. 26-30 intervalına düşür. 30 yaş düşür. 26 daha doğrusu. Haber 26-30 yaş arasına düşür. 30'da interval araya düşür. Ədədi ortanı tapmaq üçün. Ədədi ortanı tapmaq üçün bütün yaşları toplayıb edir 558 bölürük işçilərin sayına 18-ə. 31 düşür. Saat həftədə bu iş bu yaşlar deyil, daha doğrusu iş saatıdır. Həftə neçə saat işlədiyi. Deməli iş saatını 558 iş saatını bölürük işçilərin sayına 18 31 saat həftədə işləmə düşür. O da hansı aralığa aiddir? 31-35 intervalında hansı ki o yaşda 31-35 yaş arasında burada işçi yoxdur. 31-35 saat işləyən işçi yoxdur. 31 saat oldu. İkinci bəndində burada nə deyilir? Nömrə 3-də. Ədədi orta hansı intervala düşdüyünü dedi. Burada cədvəldə quranda bu şəkildə qururuq. 16-20 yaş arasında. Bax, bu 16-24 işçi, 4 işçinin 16-20 saat arasında işləyir. 21-25 arası 2 işçi. 26-30 arası 4 işçi, 31-35 boşdur. Bu şəkildə 36-40 arasında 5 işçi, 41-45 arasında 3 işçi. Bu şəkildə diaqramı qururuq, dəyərli şagirdlər. Nömrə 4-də. Median 16-dır və aşağıdakı ədədlər məlumatlar çoxluğuna əlavə edilir. Yazılı hesablama aparmadan hər bir al üçün medianın dəyişib-dəyişmədiyini müəyyənləşdirir. Median 16-dır. Baxaq. Birinci. A bəndi. 15 ilə 17-ni toplasaq, 32-32-ni yarı böləndə 16. Bəli. A bəndi doğru. Median 16-dır. B bəndinə baxaq. 14 ilə 18-i topluyuruq. 32 yarı böləndə 16. Median 16-dır. Bəli. B doğrudur. C bəndi. 18-21, 18 ilə 21-i toplayanda 39, 39-u 2-yə böləndə
9 tam 10'da 5, median 16 deyil, minus. D bəndi. 13-12 toplayırıq. 25, yarı böləndə 12-5, median 16 deyil, bu da minus. Sonra ədəd orta 16'dır, eyni ədədlər üçün, A bəndi üçün. Yenə 15 ilə 17'ni toplayırıq, sayına 2'yə bölürük, ədəd orta 16, bəli, doğru, A bəndi üçün. B bəndi üçün 14 ilə 18'i topluyoruz 32. Ədəd ortanı tapmaq üçün toplayıb 2'ye bölürük. 32'ni 2'ye bölünən 16. B doğru. C bəndi 18 ilə 21, 39. Yarı böləndə 19 tam 15. Median 16 deyil. Və D bəndi 13 ilə 12, 25. 25'i sayına böləndə 2'ye 12, 15. Ədəd orta 16 deyil deməli. Beşinci tapşırıqda cədvəldə bəzi quşların yumurtlama, bala çıxarma inkubasiya dövrü verilmişdir. Bu cədvəl. İnkubasiya dövrləri üçün ədədi ortanı tapın. Ədədi orta. Deməli, inkubasiya ədədi ortanı tapmaq üçün bu ədədlərin hamısını toplayırıq. 21, 28 inkubasiya dövrü. Bunları cədvəldəki ədədləri toplayıb sayına, yəni 10 dənə quş növü verilib. Ona bölürük. Cəmi inkubasiya dövrlərini toplayanda 261, ona böləndə 26, onda 1 gün ədədi orta. 26 tam onda 1. Modanı tapmaq üçün. Moda burada ən çox təkrarlanan. Burada artan 10 dənə inkubasiya dövrü rəqəmini artan sırada düzmüşəm. Təkrar olunan ən çox 28-dir. 3 dəfə. Moda 28. Ən çox təkrar olunan modadır. Sonra deyir bu B sonra median. Medianı tapmaq üçün. Burada 10 dənədir. 4 bir tərəfdən çıxırıq, 4 bir tərəfdən. Qalır 24 ilə ortada 28. Medianı tapmaq üçün 24 ilə 28-i toplayıb 2-yə bölürük. 24 üstə gəl 28 böl 2 bərabərdir 40, 52 bölü 2 bərabərdir 26. Medianı tapdıq 26. Ən böyük fərq deyəndə, ən böyük fərq ən böyükdən ən kiçiyi çıxmalıyıq. Yəni 40-dan 15-i çıxırıq. 40 çıxılsın 15 bərabərdir 25. Ən böyük fərq 25. Bu A bəndi. İndi keçək B bəndinə. Ədəd ortanı hər bir quşun inkubasiya dövrü ilə fərqini müəyyən edin və cədvəli dəftərinizə tamamlayın. Cədvəli bu tərəfdə, bu sətirdə. Məsəl üçün, toyuq. 26 tam onda 1 ədədi ortadır. Bizə deyir ki, ədədi ortanın və quşun inkubasiya dövrü ilə fərqini. İnkubasiya dövrü birinci toyuq üçün 21 ədədi ortadan 26 onda 1-dən çıxırıq inkubasiya dövrü 21-i 5 onda 1 toyuq üçün. Deməli cədvəlin birinci sətrinə yazırıq onu. Sonra ördək gəlir. Ördək üçün 26 onda 1-dən 28-i çıxırıq. Mənfi 1 tam onda 9. Sonra qaz üçün 28-dir. Yenə 26 tam onda 1-dən 28-i çıxırıq. Mənfi 1 tam onda 9. Sonra dəvə quşu gəlir. 26 tam onda 1-dən 40-ı çıxırıq. Alınır mənfi 13 tam onda 9. 13 tam mənfi 13 tam onda bura təzdən yazın. Mənfi 13 tam onda 9. Dəvə quşu və s. bu şəkildə bu cədvəlin bu tərəfini dolduracaqsınız. C bəndi. Dəvə quşu və göyərçinin bala çıxarma dövrünü müqayisə etmək üçün ən böyük fərqdən istifadə edin. Yəni göyərçin 15 günə bala çıxarır. Dəvə quşu 40 günə. Bunların arasında fərqi tapmaq üçün ən böyük fərqi tapmaq kifayət edir. 40-dan 15-i çıxanda eləyir 25. Ən böyük fərq. Burada tapmışdıq ən böyük fərqi. Ən böyük fərq olur 25. Ümumiləşdirici tapşırıqlar gəlir burada dəyərli şagirdlər. Keçək ümumiləşdirici tapşırıqlara səhifə 217-də. Hər bir səpələnmə diaqramında korrelyasiyanın növünü müəyyən edin. Birinci, burada baxırıq ki,
X-a verdiyimiz qiymət artdıqca Y azalır. Bu mənfi korrelyasiya. Birinci. Mənfi korrelyasiya. Mənfi korrelyasiya. İkinciyə baxırıq. İkinci. Müəyyən olunmayan korrelyasiya. Yəni burada müəyyən olunmur. Ya mənfidir, ya da müsbətdir. Çünki burada qarışıqdır. Hər hansı bir qanunluq yoxdur. Müəyyən olunmayan. Müəyyən olunmayan korrelyasiya. Olunmayan. Üçüncü, buradan bir xətt keçirsək, ümumi ortalıqdan. İlgisin qiyməti artdıqca, ilgin də qiyməti artır. Müsbət korrelyasiya. Üçüncü. Müsbət korrelyasiya. Müsbət korrelyasiya. Görək nömrə 2-də nə deyilir? Diaqramda burada. Səpələnmə diaqramı yeni yaradılmış şirkətin ilk bir il ərzində gəlirini əks etdirir. Bu diaqrama görə şirkətin 16-cı ayda gəlirinin ən azı neçə manat olacağını düşünmək daha doğru olardı. Deməli, 16-cı günü. 16-cı günü tapmaq üçün, məsəl üçün, 4-cü günü gəlir. Burada 4, hər il ərzində gəlir əks etdirib. İl aylardır bu. İkinci ay. İkinci ay, 16-cı ay. Məsəl üçün, 4-cü ayda gəlir ondan biraz əski, 10-cu ayda 20-yə yaxın, 16-cı ay 16 ilə qalxırıq, deyir, ən az neçə ola bilər? Haradasa 40-dan biraz az, 38-40 arasında. Deməli, 16-cı ayda gəlir ən az neçə manat olacağını düşünmək daha doğru olardı. Ən azı 38 manat. Deməli, 16-cı ayda ən azı 38 min manat ola bilər. Ən azı 38 min manat ola bilər. Burada minlə verib gəlir. 38 min manat ola bilər. 16-cı ayda ən azı 38 min manat ola bilər. Tapşırıq 3-də. Fəsil dəyişməsi ilə bağlı mağazdakı qalıq mallar haqqında məlumat cədvəldə verilmişdir. Cədvəli tamamlayın və tapşırıqları yerinə yetirin. Mağaza neçə yaşıl rəngli idman köynəyi qalmışdır? Baxırıq. Yaşıla. Yaşıl. Burada 3, 1, 3, 2. 3 ilə, bunların hamısını topluyuruq. Razmirləri müxtəlif. Ölçüləri. 3 ilə 1, 4. 4 ilə 3, 7, 9. Birinci. Ən azı 9. Deməli, bizə nə deyir? Mağaza neçə yaşıl rəngli idman köynəyi qalmışdır? 9 yaşıl köynək qalmışdır. İkinci sual. Növbəti fəsil üçün hansı ölçülərdə köynəklərin daha çox sifariş verilməsi doğru olardı? Ən az hansından qalıbsa, yəni daha çox satışındandır deyə, ən az qalan bu qalıq saylardır. Ən çox ondan sifariş vermək lazımdır. Baxaq, hansı ölçülər? Rəngi vacib deyil. Ölçülər M ölçüsündən 2 dənə qalıb, bir də XL. M və XL. Deməli, M və XL ölçüləri. Ölçülərindən. Çünki ən az onlardan qalıb bu mağazında. Üçüncü, köynəklər üst-üstə qarışıq olaraq yığılmışdır. Bir köynək çıxarsanız, onun el ölçüdə və mavi rəngdə olması ehtimalı nə qədərdir? Əvvəlcə, bütün qalan köynəkləri sayırıq burada cədvəldə 3, 2, 3, 1 və bunlar topluyuruq. El ölçü, deməli, 29 dənə, 29 köynək qalıb. El ölçüdə və mavi rəngdə, baxırıq, mavi ilə elin kəsişməsi 2 dənə.
El ölçüdə və mavinin çıxması 29-dan 2. 2 dənə. Ehtimal bərabər 29-da 2. Mavi rəngdə ehtimal. Əgər qarışıq şəkildə yığılarsa köynəklər, el ölçüdə və mavi rəngdə çıxmağı ehtimalı qalan köynəklərdə 29-da 2-dir. Ehtimal 29-da 2. Nömrə 4-də. 8-in sinif şagirdləri faiz və nisbət mövzusuna aid 2 dəfə test tapşırıqları yerinə yetirdilər. 10 şagirdən topladığı bal aşağıdakı cədvəldə göstərilmişdir. Bu cədvəldə. Birinci test tapşırığında birinci testə görə ən azı 10% daha yaxşı nəticə göstərən şagirdlərin sayı neçə nəfərdir? İkinci test tapşırığında birinciyə görə. Birinci də məsəl üçün Lalə 34 göstərib. Onun 10%-i 10-da 1-ə vururuq. 3,4. 10%-ni gəlsə 3,4-dür. 37,4. Ondan çox 38. Bir lalə 10%-dən çox. 10%-dən çox. 10%-dən çox yaxşı nəticə. Yaxşı. Bir lalə. Sonra baxırıq Ayan. 26-1-ci imtahanda 10% ondan çox. 10%-i ona bölür. 0,1-ə vururuq. 2,6. Üstünə gələndə 28,6. Amma 30-dur. Deməli bu da Ayan da 10%-dən çox daha yaxşı nəticə. Daha çox 10%-dən daha çox yaxşı nəticə göstərir. Bir də Nailəyə baxırıq. 21-24. 1-ci imtahanda 21. 21-i 0,1-ə vuranda, yəni 10%-ni tapanda 2,1 üzərinə gələndə 23,1. O da 24 ondan da artıqdır. Yəni 10%-dən çox nəticə göstərənlər bunlar. İkinci imtahanda birinci imtahana nisbətən 10% daha çox nəticə göstərən. 10%-dən də artıq. İkinci sual. İkinci test tapşırığında birinci testlə görə ən azı 10... Bu birinci sual. İkinci, ən çox bal toplayan şagird mümkün ən yüksək balın neçə faizini toplanmışdır? Ən çox bal toplayan Tahirdir. Birinci imtahanda ən çox bal toplayan Tahirdir. 48 bal. 50 bal. 50, ən yüksək bal 50-dir. 50 bala qarşı 48 bal. 50 bal 100% isə 48 bal x%. Burada x-ı tapmaq üçün 48-i 100-ə vurub 50-yə böləcəyik. 48 vurulsun 100, bölünsün 50. Burada 100 ilə 50 ixtisar gedir, bura düşür 2, bərabərdir. 48-i də 2-yə vuranda 96% nəticə göstərib. Bizə deyir ki, neçə faizini toplamışdır? Ən yüksək balın 96%-ini. İkinci sualımız. Üçüncü sual. Bu nəticələrin ümumilikdə yaxşı və ya pis olduğunu ədədi orta, moda və mediandan istifadə etməklə təqdim edin. Ən yaxşı, üçüncü də, ən yaxşı Tahir nəticə göstərib. Ədədi ortanı tapaq. 48 birinci imtahanda, ikinci testdə 44 bal toplayıb. 48 ilə 44-ü toplayıb 2-yə böyür, ədədi ortanı tapırıq. 92, 46 oldu bal ədədi orta. 46 bal. Orta qiymət, orta qiymət. Ən az bal toplayan Samir 18 birincidən 19 ikincidən 18-dən 19-u toplayırıq, bölürük 2-yə ədədi ortanı tapmaq üçün. 37 bölü 2, 18-15 bal, orta qiymət, orta qiymət. 18-15 orta qiymət. Bunu da tapdıq dəyərli şagirdlər. Sonra gəlir ehtimalın hesablanması. Gələn dərsimizdə də bu mövzuya başlayasıyıq. Dəyərli izləyiciləri, növbəti dərslərimizdə görüşmək ümidi ilə hər birinizə yeni-yeni nailiyyətlər arzulayıram. Videolarımıza like atmağı, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.